Biz ayrılanıb tənha qaldım dünyada oğlum. Necə də yox oldum bir anda oğlum. İndi danışan dilim lal olur. Gözlərim ömürlük yaşla dolu. Gördüyün o cavanlıq əbədi solur. Əllərim titriyir sənə rəhmət yazanda oğlum. Sənsiz bir otaq küncün özümə vətən eylədim. Soyuq divarları özümə məskən eylədim. Çox vaxt ac qalıb dilimə heç nə vurmadım. Hər gün gözlərim qaldı qapıda oğlum. Hər gün gözlərim qaldı qapıda oğlum. Çoxları dözməzdi mən dözən dərdə. Gözümdən düşdü şəhərdə, kənddə. Həyatım qürbətə döndü doğma vətəndə. Gözlərim qaldı səni aparan yollarda oğlum. Sən dünyaya gələndə hər tərəf xoş bahar idi. Alçalar, ərilər çiçəkləmişdi. Necə də xoş rüzgar idi. Qaranquşlar dövrə vurar. Təbiət elə bir bəzənmiş sevgili yar idi. Necə də soldu hər şey bir payız çağında oğlum. Yoxluğun bir xəncər oldu kürəyimin içində. Adın qəmli qaldı ürəyimin içində. Şadlıq, sevinç qalmadı evimin içində. Gözlərim səni axtarar hər tərəf, hər yanda oğlum. Gedişinlə evimin çırağını söndürüb getdin. Təmiz, saf arzuları könlümdə soldurub getdin. Bir bulut kimi gözlərimi ağladıb getdin. İndi görüşürük yalnız xəyalda oğlum. Mən yazıq əzəldən çox cəfalar çəkdim. Bəlkə də bu səbəbdən gətirmədi bəxtim. Gireyləndikcə biraz da artar zəhmətim. Sənsiz elə bir yaşayıram zindanda oğlum. Biz ayrılanda demişdin məni tez-tez xatırla. İndi sən istəyən oldu, səni hər gün xatırladım. Sənə dərdimi dilimlə yox, qələmlə yazdım. Hərdən şam oldum, hərdən pərvanə. Axı nə fərqi var, hər ikisinin sonunda yandım. Sənə nə külək demədim, nə bulud demədim. Özüm küləyə dönüb hər tərəfə əsdim. Hər yerdə, hər şəhərdə, hər kənddə səni axtardım. Mən bu qəm ilə neçə illər yola çaldım. Yolunu çox gözlədim, yağışda, qarda oğlum. Gecə gündüz fikrinlə xəyala daldım. Ağır zamanlara düşdüm, pis günlərə qaldım. Demərəm pərvanə kimi yandım, bəlkə də ondan betər oldum. Sənsiz ömr edirəm zülmət otaqda oğlum. Beləcə fəsillər ötdü, amma həsrətin yanğısı ötmədi. Tənhalığın gətirdiyi ağrı acılar bitmədi. Məni yoran incidən, qara bəxtin məndən əl çəkmədi. Məni dərdim biçarə etdi, sən gedən qatarda oldum. Əhməd, şən həyatın giley güzara çevrildi. Yolunun üstündə qara tikanlar əkildi. Nə edə ki, vətən üçün qara gözlər yumuldu. De ki, sənə yaz saxladı, vətən də, bayraq da oğlum. Allah rəhmət eləsin. Allah səbirlər versin. Allah şəhidlərimizin məqamımızı eyləsin. İnşallah ki, əgər danışmaq, çıxış eləmək istəyən yoxdursa, şifrəni deyək, elan edək.